Gördüyünüz bu ərazi qədim yaşayış məskənidir. Təsadüfən yol çəkilişi zamanı burada yaşı 2800 il olan küp qəbirlər aşkarlanıb. Təəssüf ki, baxımsızlıqdan arxeoloji qazıntıların aparıldığı yer çox da ürək açan vəziyyətdə deyil. Sadəcə cavabdeh qurumlar belə bir kiçik lövhəciyin burada asılması ilə öz işlərini bitmiş hesab ediblər. Arxeoloji qazıntının aparıldığı ərazi yağışın, qarın təsirindən zinət əşyaları xülyasında olub axtarış aparan vandalların dırnaqarası əməyindən sonra bərbat vəziyyətə düşüb. Qazıntılar zamanı 30-dan çox irili xırdalı küp və torpaq qəbirlər, eləcə də 250-dən çox məişət əşyaları aşkarlanıb. Arxeoloq tədqiqatçılar hesab edirlər ki, Babazanlı dağlarında aşkar edilən bu tarixi abidələrin ərazisində yaşayış məskəni olub. Arxeoloji qazıntılardan bir neçə il keçməsinə baxmayaraq, bu abidələrin qorunması üçün hər hansı bir lazımi tədbir görülməyib. Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya və Antropologiya İnstitutunun şöbə müdürü, Muğan Salyan Arxeoloji Ekspedisiyasının rəhbəri, tarixi elmlər doktoru Professor Arif Məmmədovun sözlərinə görə bu abidələrin uzun müddət qalması üçün mütləq qapalı məkan lazımdır. Həmin abidəyə mühafizəçi təyin olunmadı və ona görə də abidənin üzərini biz müəyyən salafanlarla örtdük, üstünə hətta demək olar ki, əlavə torpaq tökdük ki, qalsın orada. Ancaq biz sonra gələndən sonra əlbəttə ki, abidəni dağıdanlar, zinət əşyaları axtaranlar, onlar həmin küp qəbirlərinin olduğu yerləri tamamilə gedib dağıtdılar və hal-hazır ki, dövrdə o ərazi demək olar ki, tamamilə bərbat bir vəziyyətdədir. Yer gəlmişkən qeyd eləyək ki, elə ərazini o vəziyyətdə görəndən sonra biz artıq həmin Muğan Babazanlı abidəsində arxeoloji tədqiqatı işlərinin aparılmasını dayandırdıq. Ona görə dayandırdıq ki, deməli, onları biz üzə çıxartdıqca məhv olmaqdansa torpağın altında qorunub saxlanılması daha yaxşıdır. Məsələ ilə bağlı adiyyəti üzrə maraqlandıq. Mədəniyyət Nazirliyinin Media və Kommunikasiya şöbəsinin müdiri Aynur Kərimova sorğumuza cavab olaraq bildirdi ki, ərazidə aparılan arxeoloji qazıntı işləri nəticəsində aşkar olunmuş maddi mədəniyyət nümunələri qorunub saxlanmaq üçün Salyan Tarixi Diyarşünaslıq Müzeyinə yerləşdirilib. Aparılan qazıntı işləri nəticəsində arxeoloji abidələrin üzərinin açılması həmin abidələrin təbii təsirə məruz qalmasına səbəb olub. Buna görə də arxeoloji abidələrdə konservasiya işlərinin aparılması zərurəti yananıb. Muğan Babazanlı abidələrinə aid maddi mədəniyyət nümunələrinin qorunması məqsədi ilə ərazidə konservasiya işlərinin aparılması investisiya siyasətinə daxil edilib, deyə o bildirib. Qeyd edək ki, Babazanən dağında aparılan araşdırmalar zamanı 5 küp qəbir, 5 torpaq qəbir tapılıb. Bunlar arasında həm uşaq, həm də böyüklərə aid qəbirlər var. Əli Bey Zeynallı, Sümbül Hüseynova, APTV.